2 iyul Azərbaycan polisinin peşə bayramıdır. Ulu öndər Heydər Əliyev öz çıxışı zamanı Azərbaycan polisi haqqında demişdir. Daxili İşlər Nazirliyinin bütün əməkdaşları qarşınızda duran vəzifələrin hamısını şərəflə layiqincə yerinə yetirəcəksiniz. Ulu öndər Heydər Əliyevin 24 may 1998-ci ildə imzaladığı 710 nömrəli fərmana əsasən 1918-ci ildə Azərbaycan Demokrat Respublikası Daxili İşlər Nazirliyinin tərkibində ilk polis orqanının təsis edildiyi gün 2 iyul Azərbaycan Polisi günü elan edilib. Daxili İşlər Nazirliyi və onun təşkilatı strukturu olan polis orqanları 1918-1920-ci illərdə AHD-dən fəaliyyəti dövründə böyük vətənpərvərlik və ilk müstəqil Azərbaycan dövlətinin milli maraqların müdafiəsində mühüm rol oynayıb. Cümhuriyyətin sükutundan sonra Azərbaycan polisi Sovet İttifaqının tərkibində olduğu 70 il ərzində də inkişaf edib. 1988-ci ildə Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünü ilk olaraq Rəşədə dəf edən nizami qüvvə milis, sonrakı illərdə daxili qoşun hissələri olub. Bu döyüşlərdə 1695 polis əməkdaşı və hərbi qulluqçu şəhidlik zirvəsinə ucalıb. Göstərdikləri igidlərə görə 67 nəfər polis əməkdaşı Azərbaycan Milli Qəhrəmanlığına layiq görülüb. Müstəqilin sonrakı illərində də Azərbaycan Daxili İşlər Orqanlarının fəaliyyəti gərgin olub. Belə ki, cinayətkarlığa qarşı mübarizədə ictimai qaydanın qorunması və ictimai təhlükəsizliyin təmin edilməsi vəzifələrini yerinə yetirərkən 99 polis əməkdaşı və hərbi qulluqçu hələk olub. 2640 nəfər xəsarət alıb. Bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin diqqət və qayğısı sərsində davamlı inkişafda olan daxili işlər orqanları ölkədə cinayətkarlığa, onun transmili növlərinə qarşı mübarizədə əsasən və təhlükəsizliyin təmin olunmasında önəmli xidmətlərlə seçilir. Eyni zamanda vətəndaşların qanun mənafələrinin hüquq və azadlıqların müdafiəsi sayəsində üzərindən çıxan funksiyaları peşəkarlıqə yönəltir və hər zaman vəzifə borçlarına sadiq qalaraq ona bəslənən inam və etimadı doğurdurlar.